xəbər verdiyimiz kimi, rəqqasə Fatimə Fətəliyeva ötən gün özünə böyük ad günü keçirib. Məclisdə sənətçinin ailəsi də yer alıb. Səkinə xanım isə gecədə rəqs etməməsi ilə diqqət çəkib. Əməkdar artist Yusif Mustafayev isə mikrofonu götürərək qonaqlara səslənib. O bildirib ki, Səkinə xanımı rəqsə gətirəcək şəxsə hədiyə veriləcək. Səkinə xanım isə oynamaq istəmədiyini deyib. O, sağ qalsam Hüseynin toyunda oynayacağım deyərək kövrəlib. Hüseynin toyunda oynayacağım.